Vəliyev Azərbəli oğlu 1998-ci il sentyabrın 20-sində Ağdaş rayon Orta Ləkə kəndində anadan olmuşdur. 2005-ci ildə 1-ci sinifə getmişdir. Orta təhsil Məhəmməd Nəbiyev adına 32 sayılı məktəbdə təhsil alıb və məzun olmuşdur. 2016-cı il oktyabrın 13-də hərbi xidmətə getmişdir. 2018-ci ildə aprelin 3-də hərbi xidmətdən qayıtmışdır. Hərbi xidmətini Naxçıvanda başa vurmuşdur. 2020-ci ilin sentyabrın 20-sinə qədər kətdə fəhləliklə məşğul olmuşdur. 2020-ci il sentyabrın 20-sində könüllü olaraq səfərbərliyə yola düşmüşdür. Tərtər Ağdərə istiqamətində gedən ağır döyüşlərdə iştirak etmişdir. Sonuncu dəfə evlə danışığı oktyabrın 15-də olmuşdur və döyüşə girmişdir. Oktyabrın 17-sində ağır yaralanıb və şəhid olmuşdur. Neytral ərazidə qaldığı üçün şəhidi çıxarmaq mümkün olmamışdır. Qələbə elanından sonra noyabrın 19-da şəhidimiz dəfn olunmuşdur. Allah rəhmət eləsin.